O vaxt hərbi polisdə, səhv eləmirəmsə, Bədir var idi. Bəli, bəli, Bədir bəli. idi Bəli, onun mənim adı. mavinim Sizin olub. maviniz idi. Səfər Əbiyev vəzifədən uzaqlaşdırılandan sonra yeni nazirin dövründə deyəsən Nəcməddin Sadıqovla bağlı bir problemlər yaşandı. Onun Onu Allah rəhmət eləsin, rəhmətə rəhmətə gedib gedib. o. Bəli. Deməli, Onu danışım da. vəzifədən vurdular, Bəli, rütbəsini aldılar. o mənim mavinim olub. Düzdür, bax, o savadsız idi, savadı yox idi. Amma ki, bu köhnə nazirin vaxtında hərbi polis rəisini əvəz edib, mən əvəz edib. Bəli. Başa düşsünüz. Bu nazirə məruz eləmə. O zaman hərbi polis ancaq müdafiə nazirinə tabi idi. Yəni, o müdafiə nazirinin əmrlərini yerinə yetirirdi, ona məruz eləyirdi. Və Nəcməddinin bu heç vaxt qəbul eləmirdi, xoşuna gəlmirdi. Mənim zamanımda bir dəfə mənə zəng elədi ki, siz niyə mənə məruz eləmirsiniz? Mən dedim, sizə niyə məruz eləməliyəm? Nazir var. Ha, Nəcməddin Mənə Sadıqovsa. irad tutdu, mən ona öz iradımı bildirdim ki, gedin ştatın strukturu dəyişin, ondan sonra mən sizə məruz eləyim. Mən nazirə məruz eləyirəm. Yəni, ona heç bir şey məruzə də eləmirdim. Yəni, bunlar birinci Rövşən Əkbərovla ilk növbədən bunu məhv elədilər. Bu zabitə nə kim olur olsun, bu polkovnik leytenanta Sadıqov, kimi, bəli, Nəcməddinlər Rövşən Əkbərov. Rövşənək, bunu göndərdilər Murovdağa. Polkovnik leytenant idi, elədilər mayor. Mayordan sonra elədilər kapitan, kapitan onu volt elədilər. Bu adam getdi xəstəlik tapdı və rəhmətə gəldi. Şəkər tapdı, şəkərdən də öldü. Bunu öldürən qanı, o zabitin qanı Nəcməddin Sadıqov və Rövşən Əkbərovun belindədir. Buradan Zabitə deyirəm, mən başladı. efirdən deyirəm. Və bilirsiniz, bir məsələyə mən istəyirəm buradan fürsətdən istifadə edib çıxış etmək. Buyurun, Bu buyurun. sosial müdafiə Ha, indi onunla bağlı da mən sizə sual vermək istəyirəm. Çox Bax, biabır. bayaq biz vətənpərvərlik mövzularından danışdıq. Nə bileyim, ordu ilə bağlı Cənab Ali Başkomandana olan inam, etimad. Amma bu günləri həm ordudan ehtiyata buraxılan zabitlər o günləri bizə müraciət eləmişdilər. Sahil Babayevin nazirliyi demək, pensiyalarla bağlı yeni bir qanun Çox hazırlayır. bir biabırçılıqdır. Bax, indi onunla bağlı ehtiyatda olan zabitlər də Cənab Ali Başkomandana müraciət elədi. Bəli. Bax, bununla bağlı sizin fikrinizi Deməli, mən öz səhifəmdə ilk dəfə Üzeyir Cəfərov, mən bilmək. öz səhifəmdə mən yazmışam Bəli. bu barədə. Bu biabırçı bir məsələdir. Bax, zabitlərin müharibə başladı 44 günlük. 30% ehtiyatda olan zabitləri müharibəyə çağırdılar. Bəli.